Təcili tibbi məlumat. Hər vaxtınız xeyir. Bugün hamıya məlum tibbi ləvazimatdan danışırıq. Rus dilində ona jqut deyirlər. İngilis və Azərbaycan dillərində isə o turniket adlanır. Söhbət qanaxmanın dayandırılması üçün istifadə olunan vasitədən gedir. Eramızdan əvvəl 4-cü əsrdə Makedoniyalı İskəndərin qoşunlarında artıq turniketdən istifadə edilirdi. Daha sonra Romalılarda amputasiyalar zamanı axan qanı azaltmaq üçün bu alətdən yararlanırdılar. Həmin turniketlər bürünç və dəridən ibarət narahat formaya malik idi. 18-ci əsrdə isə fransız cərrahı Jean-Louis Petit yuxarısı botlu turniketləri cərrahi istifadə üçün yaratdı. Alətin adı da elə fransız dilindəki çevirmək, fırlatmaq sözlərindən əmələ gəlmişdi. Həmin əsrin sonlarında isə artıq hər bir əsgər üzərində turniket gəzdirməli idi. Çünki həmin dövrlərdə döyüşlər zamanı qan itkisinə görə minlərlə əsgər həyatını itirmişdi. Odur ki, qanaxmanı gecikdirmədə effektiv olan turniketlərin müharibələrdə istifadə olunması daha vacib hal almışdı. 2000-ci illərdə isə artıq silikon və elastik turniketlərdən istifadə edilməyə başlanıldı. Noam Gavrieli tərəfindən düzəldilən bu turniketlər daha rahat idi. Daha sonralar isə turniketin tək əllə istifadə edilən, xüsusi hərbi turniket, təzyiq turniketi kimi digər növləri də yarandı. Maraqlıdır ki, 2-ci Dünya müharibəsindən sonra Amerika dövləti turniketin istifadəsini azaltdı. Bunun səbəbi isə alətin tətbiqindən sonra əsas yardım gələnə qədər olan vaxtın olduqca çox olmasıdır. Həmin keçən vaxtda turniketin qan axışını dayandırması qanın axmasından daha çox ziyan verirdi. Lakin Amerika və turniket ayrılığı da çox çəkmədi. 21-ci əsrdə Amerika yenidən turniketlərin istifadəsinə davam etdi. Turniketlərin müharibələrdə necə mühüm rol oynadığını isə statistika göstərə bilər. Məsələn, bu sadə alət Amerika Birləşmiş Ştatlarının təkcə İraq və Əfqanistan müharibələrində 2000-dən çox insanının həyatını xilas etmişdi. Təcili tibbi məlumatdan hələlik bu qədər. İkinci Qarabağ müharibəsində yaralanmış hərbiçilərimizə yardım edən hər bir həkimə tükənməz qüvvət və əzm arzusu ilə növbəti görüşlərə deyik.